Vasif usta bişirməkdən yorulmur. Və Azərbaycan milli mətbəxindən reyhan şərbəti. Nə hazırladığını yaxşı bilir. Çaşın ki, sırf bu yeməyi zeytun yağı ilə hazırlayasınız ki, zeytun yağında iki növ var. Biri var salat üçün olan zeytun yağı, biri də var bişirmək üçün olan zeytun yağı. Üstəlik, faydalı məsləhətlərlə. Portağalın tərkibində olan C vitaminindən başqa bir özəlliyi də var ki, bədəndən nikotini təmizdir. Onun görə də xüsusən siqaret çəkənlər portağaldan çoxlu istifadə edə bilər. Yemək xəstəsi 15 may saat 14:20-də ən baxımlı kanalda. Sponsor Oba Marketlər Şəbəkəsi.